Qubadlı rayon İsa Məmmədov adına aşağı Mollu kənd tam orta məktəbində son zəng və milli qurtuluş gününə həsr olunan tədbir keçirilib. Çıxış edən məktəbin direktoru Allahverən Allahverdiyev qeyd edib ki, məktəbdə ümumilikdə 650 nəfər təhsil alır. Bu il məktəbi 20 məzun bitirir. Ötən il isə məktəbi bitirən 26 məzundan 15-i müxtəlif ali məktəblərə daxil olub. Həmçinin məktəbin bir şagirdi 700 bal yığaraq prezident təqaüdünə layiq görülüb. Daha sonra çıxış edən Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Allahverdi Haqverdiyev çıxış edərək Milli Qurtuluş günü haqqında iştirakçılara geniş məlumat verdi. Ulu öndər Heydər Əliyevin həyat və fəaliyyətindən geniş şəkildə bəhs etdi. Allahverdi Haqverdiyev ümummilli lider Heydər Əliyevin layiqli davamçısı İlham Əliyevin uğurlu siyasətindən söhbət açdı. Çıxışlardan sonra məktəb həyatında fərqlənən müəllim və şagirdlərə fəxri fərmanlar təqdim edildi. Daha sonra Yeni Azərbaycan Partiyasının sıralarına daxil olan vətəndaşlara partiya biletləri paylanıldı. Qubadlı rayon Hafiz Quliyev adına Texniki Fənlər Təmayüllü Çaytumas Məktəb Liseyində son zəng və milli qurtuluş gününə həsr olunan tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan məktəbin direktoru Şamama Həsənova bütün məzunları təbrik etdi. Hər bir məzuna tələb olmağı arzu etdi. Qeyd olundu ki, bu il məktəbi 22 məzun bitirir. Həmçinin o da vurğulandı ki, təhsil ocağı cari ildə bir çox uğurlara imza atıb. Ötən il 18 məzundan 9-u 600-dən yuxarı bal yığaraq müxtəlif təhsil ocaqlarına qəbul olub. Digər çıxış edənlər də məzunlara uğurlar arzuladılar. Çıxışlardan sonra tədbir ədəb-bədii kompozisiya ilə davam etdirildi. Konsert proqramından sonra birincilər, 11-cilər üçün son zəngi vurdular. 11-cilər də öz növbəsində bilik açarını birincilərə təqdim etdilər. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.